Bakı Ekspo mərkəzində təbiəti dəyişmə, özünü dəyiş şüarı altında Caspian Ecology 9-cu Azərbaycan Beynəlxalq Ətraf Mühit sərgisi işə başlayıb. Sərgi Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Caspian Event Organizer şirkətinin təşkilatçılığı Idea İctimai Birliyinin dəstəyi ilə keçirilir. Ətraf mühitin mühafizəsi, təbii sərvətlərdən səmərəli istifadə və insanların sağlam ətraf mühitdə yaşamaq hüququnun təmin edilməsi ölkə rəhbərliyinin daim diqqət mərkəzindədir. Bu il keçirilən sərgidə neftlə çirklənmiş ərazilərin təmizlənməsi, plastik və polietilen tullantıların utilizasiyası, təmiz içməli su istehsalı və digər mövzularda yeni texnologiyaların nümayiş etdirilməsi nəzərdə tutulub. Bu fikirləri Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Caspian Ecology 2018 9-cu Beynəlxalq Ətraf Mühit sərgisində səsləndirdi. 9-cu dəfədir Azərbaycanda keçirilir, uğurlu keçirilir və hər il yeniliklərlə daha genişlənir və inanıram ki, gələn il artıq 10-cu sərgi olacaqdır. Bu daha da onu təntənəli surətdə keçirdə biləcəyik və daha maraqlı təşkil edə biləcəyik. Amma bu ildə çoxlu eksponatlar, maraqlı texnologiyalar tətbiq üçün gətirilibdir Azərbaycana. Sərgidə 10-a yaxın ölkədən, o cümlədən Almaniya, Böyük Britaniya, Finlandiya, İtaliya və Türkiyədən olan 43 şirkət öz məhsul və təcrübələrini nümayiş etdirir. Biz 10 yıldır Azərbaycanda ticarət yapıyoruz. Yaklaşık 7 yıldır Azərbaycandakı tesislərdə bu makinalardan var. Son 2 aydır Azərbaycan kanunlarına görə yeni çıkan hava temizleme ünitelerinin olması zorunluluğundan dolayı son 2-3 yıldır daha fazla 2-3 aydır daha fazla satış olmuştur ve o yüzden burada servis ve yeni bir bayilik ağı da kuruyoruz ki çıkan adetlerden dolayı hem işletmede hem verimlilikte herhangi bir sorun olmasın diye. Azerbaycan'a yaklaşık 40'ın üzerinde makinamız çalışıyor şu an. Hemen hemen tüm tesislerde çalışıyor. Bu fuarı da bu sene zaten 4. kez katılıyoruz. Çok sayıda bugün ziyaretçi bizi gelip ziyaret etti, tanıştık. Serginin keçirilmesi halinin ekoloji marifləndirilməsi baxımından da böyük əhəmiyyət daşıyır. Sərgidə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən təşkil edilən bu stend də xüsusi maraq doğurur. Stendin əsas məqsədi polietilen məhsullardan istifadənin minimuma endirilməsinin təbliğ edilməsi və plastik qablara alternativ olaraq bu kimi məhsulların nümayişidir. Sərgi çərçivəsində ilk dəfə olaraq balıq ovlamadan davamlı akvakulturaya və dəniz ekosistemlərinin qorunmasına doğru və Qafqazda vəhşi təbiətin bərpası üzrə əməkdaşlıq mövzusunda beynəlxalq elmi konferanslar keçiriləcək. Sərvar Abdullayev, İlham Abbasov, ITV Xəbər.